Rusiya-Ukrayna müharibəsində üçüncü tərəfin müdaxiləsinə dair iddialar dünya gündəmini çalxalayır. Belə ki, Birləşmiş Ştatlar Prezidenti Joe Biden Ukraynanın bu ölkədən aldığı silahlarla Rusiya ərazisindəki hərbi obyektləri vurmasına gizli şəkildə icazə verib. Adının açıqlanmasını istəməyən 3 amerikalı rəsmi faktı təsdiqləyib. Qərar çərçivəsində Ukrayna Birləşmiş Ştatlardan aldığı silahlarla sadəcə Rusiya ərazisindən Xarkov vilayətinə hücum edən və ya hücum etməyə hazırlaşan qüvvələr, o cümlədən Rusiya səmasındakı döyüş təyyarələrini vura biləcək. Həmin silahlarla sərhədin o tayındakı mülki obyektlərin, həmçinin uzaq mənzilli raketlərlə Rusiyanın münaqişə zonasından uzaqdakı hərbi obyektlərin vurulması isə qadağandır. Ağ Ev administrasiyası münaqişə tərəfi olmamaq üçün əvvəllər Birləşmiş Ştatlar silahları ilə Rusiya ərazisinin vurulmasına icazə vermirdi. Lakin Rusiya ordusunun Xarkovda irəliləməsi fonunda rəsmi Vaşinqton bu siyasətini dəyişməyə qərar verib.